Neyse başlayın. Qızımızla da ikinci əməliyyat icra olunur. Birinci əməliyyatda göstəriş nə idi girmişdi birinci əməliyyatda? Nəzrin əməliyyatı? Sağır gəlişi idi. Hə, sağımız təsdiq eləmişdi, çevrilməmişdi. Bu gün də çapığın nazirləşməsi diaqnozu ilə giririk. Təkrar keysəriyyədir. Həqiqətən də çapığımız çox nazirləşibdi. Bu da sağırdır. Sağırdır, bu da da. Bu da sağırdır. Bu da sağırdır, ərişimdən giririk. Yox, yox, yox. Sən uşaqların niyə qədər tərsinə gəlirlər? Tərsinə dayanan balan gəldi. Birinci nə idi? Qız. Bu da, qızın da tərs oğlanıdır. Bəli. Sən bu həyatda nə edirsən bu tərs uşaqlarla, hə? Bu tərs balalarla nə edirsən sən bu həyatda? Adın nə qoyursan? Zeyn. Zeyn? Ay, maşallah.